Polis əməkdaşları tərəfindən Xankəndi şəhərində tapança, avtomat və qumbaralar tapılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, şəhər ərazisindən 7 ədəd müxtəlif markalı avtomat silahı, 1 tapança, 2 tüfəng, 6 qumbara, 5 alışdırıcı, 33 patron darağı, 1348 ədəd müxtəlif çaplı patron, 2 ədəd rabitə vasitəsi və digər sursatlar aşkar olunaraq götürülüb.